everyone can change. Okay. Thank you so much. You need a chance of that. I love Azerbaijan. Although this is still a young, independent country, you are creating some very innovative projects here. I was pleased to attend to the opening ceremony of the Asian service. It was truly an honor to meet and speak with His Excellency, Mr. President Aliyev. Hər birinizi salamlayır və Azərbaycan məni valeh etdi. Azərbaycan gənc, müstəqil ölkə olmasına baxmayaraq dünyada məşhur böyük layihələr həyata keçirir. Asan xidmət də bu layihələrdən biridir. Mən çox məmnun oldum açılışda iştirak etdiyimə görə. Ən əsası da Cənab Prezident İlham Əliyevlə tanış olduğuma, onunla söhbət etdiyimə görə. Asan xidmət çox unikal bir məkandır, çox bəyəndim. Çox rahat, çox müasir və insan yönümlüdür. Və ətraflı informasiyanızı artıq biz sizinlə eləyəcəyik bu müsahibəni.